اللهم صل على محمد وزد وبارك على آل محمد، صل على محمد وآل محمد، صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. الحمد لله الذي علا في توحده ودنا في تفرده وجل في سلطانه وعظم في أركانه. الصلاة والسلام على رسوله نبي الرحمة وسراج الأمة أبي القاسم المصطفى محمد صلى الله عليه وآله وعلى أهل بيته الطيبين الطاهرين سيما بقية الله في الأراضين. اللهم لعن على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. صباحları شنبه ayın 13'ünde 2 mühim hadise ile tesadüf edilir. Birincisi, Hazreti İmam Muhammed Bakir aleyhissalatu vesselam ad günü ve o Hazretin viladetidir. İkincisi, Recep ayının biridir ve müminlere rahmet ve bereket kapıları açılan gündür. Mən o Hazretin viladeti münasibetiyle bütün azizlerimi, kardeşlerimi, bacılarımı, müminleri təbrik edirəm və Allahdan istirəm öz rəhmətin, bərəkətin bu Həzrətin mübarək əli ilə bizə mərhəmət etsin. Bir iki kəlmə bu Həzrətin barəsində ərz edirəm, ondan sonra da bir neçə kəlmə Rəcəb ayının barəsində möminlərə təqdim edirəm. İmam Muhammed Baqir aleyhissalatu vesselam rivayətlərimizə əsasən Rəcəb ayının əvvəlində və bəzi rivayətlərə əsasən Səfər ayının üçündə dünyaya gəlir, viladət tapır. Atası İmam-ı Səccad aleyhissalam, anası Fatimə İmam-ı Həsən aleyhissalatu vesselamın qızıdır. Və İmam-ı Baqir aleyhissalam yegane imamdır ki, həm ata tərəfindən, həm ana tərəfindən Bəni Haşimə mənsubdir. Anası Fatimə İmam-ı Həsən əleyhissalamın qızıdır. İmam-ı Həsən Əmirul-Müminin böyük evladıdır. Atası İmam-ı Səccad İmam-ı Hüseynin oğludur və İmam-ı Hüseyn əleyhissalam Əmirul-Müminin ikinci oğludur.
Ona görə də iki tərəfdən də babası Əmirul Müminindi və Bəni Haşimə mənsubdi. Fatimə möhtərəm və müqəddəs bir insanıdı. İmam Həsənin qızı, mərhum Kuleyni, usul-i kafidə rivayət nəql eləyir. İmam Baqir əleyhissəlamın öz dilindən deyir, İmam Baqir buyurdu, bir gün anam bir divarın dibində oturmuşdu çölcəsində, təsadüfən divar sındı, çatladı, istədi tökülə. Deyir, anam əli ilə divara işarə elədi, dedi ki, Allahı and verirəm, Həzrət-i Mustafa Peyğəmbərin haqqına sənə icazə verməsin, sən suqut eləyəsən, ta in ki mən burdan durum. Deyir, anam oradan durdu və divar havada müəlləq qaldı, tökülmədi. Anam durandan sonra divar töküldü yerə. İmam Baqir əleyhissəlam buyurur, bu mənim anamın kəramətindəndir ki, deyir, bu hadisədən sonra atam İmam Səccad bir qədər sədəqə Allah yolunda təqdim elədi ki, Pərvərdigar-ı aləm bu kəraməti mənim yoldaşımdan və İmam Həsən əleyhissəlamın səbiyyəsindən və qızından Allah qəbul elədi və bu kəraməti mərhəmət elədi. İmam Məhəmməd Baqir əleyhissəlamın ömrü üç hissəyə bölünür. Bir hissəsi 3 il, 6 ay və 10 gün İmam Hüseyn əleyhissəlamın məhzərində olub. İmam Hüseyn əleyhissəlamın məhzərində olub Aşuriya qədər. Aşurada o Kərbəladə idi və 3 il, 6 ay, 10 gün yaşı var idi. Aşuradan sonra 34 il, 15 gün öz atası İmam Səccad əleyhissalatu vəssalamın məhzərində olub, hüzurində olub. Ondan sonra, atasından sonra 19 il, 10 ay və 12 gündə özü imamət eləyib. Cəmən 57 il, 5 ay və 7 gün o həzrət dünyada ömr eləyib və yaşayıb. İmam Məhəmməd Baqir əleyhissalatu vəssalam öz dövran imamətində 4 dənə xəlifə ilə üzləşib. Biri Süleyman ibn Əbdülməlikdi, İkincisi Ömər ibn Əbdüləzizdi, üçüncüsü Yəzid ibn Əbdülməlikdi, dördüncüsü Huşam ibn Əbdülməlikdi. Bu 4 xəlifənin xilafətində İmam Baqir əleyhissəlam imamət eləyib və 19 il, 10 ay, 12 gündə onun imaməti olub. Bu zamanda ki, o həzrətin imamətində Bəni Üməyyə, Bəni Əbbasla bir-birləri ilə savaşıblar, bir-birləri ilə onlar müharibə aparıblar və həzrət bu fürsətdən istifadə edərək çalışıb ki, İslami və təşəyyüi tərviz eləsin və çox böyük şagirdlər tərbiyə eləsin ki, tarixdə bu dövran yazılıb və böyük tarixlərdə də yazıblar ki, İmam Baqir əleyhissalatu vəssalam nə qədər şagird tərbiyə eləyib.
siz Vildorant tarixinin 11-ci cildinə baxsız, görərsiniz İmam-ı Baqir əleyhissəlamın tərbiyə etdiyi şagirdlər və o elmlər ki, o elmlərdə insanlar yetişdirdi fizika, kimya, fəlsəfə, tarix, təfsir, hədis və bu kimi elmləri İmam-ı Baqir əleyhissəlam və ondan sonra da öz balası İmam-ı Sadiq əleyhissəlatu vəssəlam bunları tərviz elədilər. Həzrət 57 yaşında Huşam ibn Əbdülməlikin, Allah lənət eləsin, dəsturi ilə, əmri ilə zəhərləndirildi və Zihəccənin 7-sində 114-cü ildə, hicrətin 114-cü ilində Mədinədə şəhadətə çatdı və Bəqi qəbristanında dəfn olub və indi qəbri də orada möminlərin ziyarətgahıdır ki, onlar ki, həccə müşərrəf olublar, Mədinədə o həzrətin qəbrin Bəqidə görüblər. Allah görməyənlərə qismət eləsin, görənlərə yenə də qismət eləsin və öz rəhmətin, bərəkətin bu həzrətin əli ilə bütün insanlara və möminlərə şamil etsin. Bir mətləb də mən Rəcəb ayının barəsində ərz eləyim. Bəqərə surəsinin 110-cu ayəsində Allah buyurur və əqimussəlah. Namaz barəsində təkid edir və atuz zəkah, zəkat barəsində təkid edir. Buyurur və ma tuqəddimu li ənfusikum min xeyrin təciduhu. Və bilin ki, hər nə mənə siz Allah yolunda eləyirsiz, özüzdən qabaq ora göndərirsiz, hər xeyr əməl özüzdən qabaq göndərirsiz qiyamətə, axirət aləminə təciduhu. Məhv olmayacaq, itməyəcək, batmayacaq, siz gedib onu orada qiyamətdə görəcəksiniz. Zərrə qədər əgər xeyrüz və şərrüz olsa, yaxşı yaxud pis əməlüz olsa, gedib onu orada görəcəksiniz. Heç birisi itib batmayacaq. İnnəllâhə bimə təəməlunə bəsir. Pərvərdigar aləm görür sizin əməllərinizi, baxır, bilir və zəbt eləyir və yazılır sizin əməlləriniz. O amillərdən ki, insanların əməllərinə şahiddilər və qiyamətdə şəhadət verəcəklər, düzdür Allah bilir və mələkələr təyin eləyib, onlar da yazırlar və təqdim olacaq. Onlardan əlavə də bir neçə şey ki, insanlara şahiddilər, onlardan ikisi də biri məkandır, biri zamandır. Bütün məkanlar və bütün zamanlar insanların, ibadətlərin, xiyanətlərin, günahların, savabların, sözlərin, hərəkətlərin hamısın baxırlar və qiyamətdə şahid olacaqlar. Hədis bizə belə buyurur, Pərvərdigar-ı aləm qiyamətin günündə bütün bəndələrin və insanların hamısın toplayacaq bir yerə, əyyam və ləyalini də çağıracaq. O gecələr, o günüzləri ki, biz onların içində yaşayırıq, onların hamısın Allah çağıracaq və orada hazır eləyəcək və öz bəndələrinin barəsində onlardan soruşacaq. O gecələri ki, biz onlarda yatırıq, o günüzləri ki, biz onlarda yaşayırıq, onlardan bizim barəmizdə soruşacaq. Hər kəs əgər
salih əməl eləyib, zamanlar və məkanlar onun yaxşı əməllərinə şəhadət verəcəklər və onların şəhadətindən sonra Pərverdigar-ı aləm bunlara əbədi səadət mərhəmət edəcək. Və əgər bir insan pis əməl eləyib, o zamanlar və məkanlar bunun pis əməlinə şəhadət verəcəklər və o insanlar da onların şəhadətindən sonra Pərverdigar-ı aləm onları aparacaq, pis cəza verəcək onlara və onları cəzalandıracaq. Ondan sonra Həzrət buyurur, bunları ki, Peyğəmbər buyurur, bunlardan sonra bəyan edir, buyurur və təcənnəbul məasi, günahlardan çəkinin, özünüzə fikir verin, özünüzə diqqət eləyin, fəbitəqvəllah yurca əl-xəlas. Təqva vasitəsilə insanlara ümid var ki, nicat tapalar. Fə innə mən ərəfə hürmətə Rəcəb və Şəban və Ramazan şəhidət ləhu hazihi şuhur yevməl qiyamə. Buyurur, hər kəs Rəcəb ayının hürmətin saxlasa, Şəban ayının hürmətin saxlasa, Ramazan ayının hürmətin saxlasa, bu aylarda bu insanın barəsində qiyamətin günündə şəhadət verəcəklər və yunadi munadin və qiyamətdə bir münadi nida eləyən səsləyəcək: ya Rəcəb, ya Şəban, ya Ramazan, keyfə əməlu hazəl əbd fikum. Bu insanın əməli siz ayların içində necə oldu? Rəcəb ayında bu nə işlər görürdü? Şəbanda nə işlər görürdü? Ramazanda nə işlər görürdü? Və keyfə kanət taətuhu lillah əzzə və cəl. Və bu insanın itaəti siz aylarda necə idi? Onda onlar cavab verəcəklər. Rəbbəna, ma təzəvvədə minna illə istianətən alə taətik. Pərverdigara, bu biz ayların içərisində, biz aylardan istianət edərək Allaha itaət edirdi və istimdadən liməvaddi fəzlik və biz ayların vasitəsilə Allaha itaət və ibadət edirdi və fəzilət qazanırdı və bu ayların fəzlin riayət edirdi və ləqəd təərrəzə biccəhdihi lirizak. Çalışırdı ki, ilahi, sənin rizayətüvi cəlb etsin və tələbə bitaqətihi məhəbbətəkə və çalışırdı nə qədə imkanı vardı ilahi, sənin məhəbbətüvi qazansın. Onda həmon nida eləyən mələkələri çağıracaq. O mələkələri ki, Rəcəbdə, Şəbanda, Ramazanda insanlara vəkil idilər və insanların əməllərini yazırdılar. Pərverdigar aləm o nida eləyənin vasitəsilə mələkələri çağıracaq, onlardan da soruşacaq, deyəcək, maza təqulun fi hazihi şəhadə li hazəl əbd. Bu aylar bu insanın barəsində belə şəhadət verdilər. Siz nə deyirsiniz? Təsdiqləyirsiniz? Onlar belə deyəcək, mələkələr. Rəbbəna, sədəqə Rəcəb
və Şəban və Şəhr-ü Ramazan. İlahi, Rəcəb düzdir, Şəban düzdir və mübarək Ramazan ayı düzdir. Ma ərəfnahu illə mütələqqiyən fi taətikə. Pərvərdigara, biz də bunu belə görmüşdük. Müctəhidən fi tələbi rizak. Çalışırdı ki, sənin rizayəti cəlb etsin. Fə ində zalik, yəmurullah ta'ala bihazəl əbd iləl cənnə. Ondadır ki, pərvərdigari aləm əmr eləyər, bu insanı aparsınlar cənnətə. Bax, zamanlar və məkanlar belə şəhadət verir, mələkələrdən soruşurlar, belə şəhadət verir və bu ayların fəziləti bu qədərdir ki, bu ayların içərisində insan Allahın rizayətini qazana bilər və cənnəti də əldə eləyə bilər. Peyğəmbərimiz buyurdu, 7-ci göydə bir mələkə var, o mələkənin adı Da'idi, Ad-Da'i. O mələkənin adıdır. Dəfələrlə mən demişəm bu hədisi, yenə də mömin qardaşların yadına salıram və eşitməyən gənc uşaqlar, yeni yetmələr, onlar da eşitsinlər. Bu da'i mələkənin işi nədir? Bunun işi budur ki, Rəcəb ayında hər gecə səhərə qədər nida edir. Çağırır. Nə çağırır? Deyir, xoşa o insanın halına ki, pərvərdigar aləmi yad eləyir. Xoş o insanların halına ki, pərvərdigar aləmə itaət eləyir. Əyyuhən nas, o mələkə belə çağırır. Deyir, ay cəmaət, pərvərdigar aləm sizə belə deyir. Deyir, mən o insanları ki, məndən ünsiyyətdə olsalar, mən də onlarla ünsiyyətdə olacağam. O adamları ki, mənim əmrimi itaət etsələr, mən də onların mənə dedikləri, sözləri qəbul edib və əmrlərindən itaət edəcəyəm. O insanları ki, məndən istəyirlər, mən onları bağışlayım, mən onları bağışlayacağım bu ayda. Ay mənim ayımdır, insanlar mənim bəndəmdir, rəhmət də mənimkidir. Mən bu ayda bir vasitə qərar vermişəm bu ayı, ki, bu vasitədən mənim bəndələrim istifadə eləyərlər və mənim rizayətimi qazanarlar. Həzrəti Adəm ərz elədi, pərvərdigara, bu bir hədisdir, Həzrəti Adəm ərz elədi pərvərdigara, hansı vəxt sənin yanında əşrəfdi? Hansı zaman sənin məhzərində əşrəfdi? Pərvərdigar aləm buyurdu, Rəcəb ayının 15-i. Ey Adəm, sənin nəslindən bir peyğəmbər məbus eləmişəm, kərim, həlim, əlim və əzimul bərəkədi. Onun bərəkəti böyükdi, helmi çoxdi, elmi çoxdi. Və bir gün də günlərdən onun ümmətinə məxsus eləmişəm ki, hər kəs o gündə bir şey istəsə, mən əta edərəm və əgər məndən bir şey xahiş eləsə, onu bağışlaram və məndən rəhmət istəsə, mən rəhmətimi ona mərhəmət eləyərəm. Və o, Rəcəb ayının yarısı və 15-idir. Hər kəs o gündə oruç tutsa, hər kəs o gündə Allahı zikr eləsə, hər kəs o gündə sədəqə versə, günah etməsə, onun müzdi cənnətdir və Allahın mərhəmətidir. Və ay Adəm, de balalarua, denən ki, Rəcəb ayında, məxsusən Rəcəb ayının 15-də
diqqətləri çox olsun, günahdan uzaqlaşsınlar və Allahın rizayətin qazansınlar. Rəcəb ayının ibadətləri, məxsusən orucu çox fəzilətlidir. Peyğəmbərimiz buyurur, hər kəs iman ilə və pak niyyət ilə Rəcəb ayında fəmən samə min Rəcəb yəvmən əgər bir gün oruç tutsa, Allahın rizayətin qazana bilər. Və ətfəhə soğmuh fi zalikəl yəvm qəzəbəllah və o bir gün orucun vasitəsilə Allahın qəzəbin söndürə bilər. Və əğləqə ənhu babən min əbvabin nar. Pərvərdigar-ı aləm bir gün orucun vasitəsilə cəhənnəmin qapısın bu insana bağlayar. Və lo uətiyə mil əl-ərz zəhəbən ma kanə bi əfzəl min sovmi. Əgər yer üzün dolduralar, qızılınan qoyalar tərəzinin bir gözünə, o orucun fəzilətinə çata bilməz ki, Rəcəb ayında bir gün oruç tutur və ləhu izə əmsa və eləy ki, o oruç tutan axşam elədi, iftar elədi, o insan əşru dəəvatin müstəcabat, 10 dənə duası müstəcab idi. İftar eləyəndə əvvəl 10 dənə dua eləsin, Pərvərdigar-ı aləm o 10 dənə duanı ondan qəbul edəcək, ondan sonra iftarın eləsin. İndi Allahın qəbulu özü bilir, bəzən qəbul nəqd idi, bəzən qəbullar nisiyədir. Necə biz alverlərimizdə nəqd və nisiyə alver eləyirik, Allahın da mərhəməti bəzən nəqd idir. Yəni, istədiyi qoyur, ovcuğa verir və bəzən də tökür şotuğa, qalır sənin şotunda qiyamətdə və yaxud bir zaman giriftar olanda onu sənə mərhəmət edir. Və hədisin davamı var. Hədisin dalı var, buyurur, və mən samə min Rəcəb yəvmeyn. Əgər bir insan Rəcəb ayında iki gün oruç tutsa, ləm yəsif əl-vasifunə min əhli səmai vəl-ərz, göy əhli və yer əhli istəsələr onun savabını tərif eləyələr ki, nə qədər savabı var, mə ləhu indəllah minəl-kəramə, eləyə bilməzlər ki, Allah nə qədər kəramət buna bağışlayacaq. Və kutibə ləhu minəl əcr mislə ucuri əşrətin minəs sadiqin fi umrihim və pərvərdigar aləm 10 dənə sadiqin və sadiq insanların əcrin o iki günə mərhəmət elər. Və yəşfə yəvməl qiyamə fi misli ma yəşfəun və qiyamətin günündə bu insanda ki, iki gün oruç tutub, o 10 dənə sadiq insanlar şəfaət eləyəndə bu da onlar kimi şəfaət eləyəcək və yuhşər məəhum fi zümrətihim. Hətta yədxuləl cənnə və yəkunə min rüfəqaihim. Qiyamətin günündə də pərvərdigar aləm bu insanı qoşar o sadiqlərə və onlarla bir yerdə cənnətə gedər. Və bu cür Həzrət buyurur, əgər üç gün oruç tutsa fəziləti nə qədədir? 4 gün oruç tutsa fəziləti nə qədədir? Ta 30 günə qədər ki, indi vəx yoxdur, mən onları deyəm ki, nə qədər pərvərdigar-ı aləm bu insanlara mərhəmət eləyir. Bir dənə də ibadət var Rəcəb ayında, o da budur ki, əgər bir insan 30 günü oruç tuta bilmir, bir dənə cümə axşamın, cümə və şənbə, yəni həftənin 4-cü gün, 5-ci gün, 6-cı gün, 3 gün ardıcı olaraq oruç tutsa, pərvərdigar-ı aləm
900 il ibadətin savabın bu insana mərhəmət eləyir. Bu Rəcəb ayının fəzilətidir və tövsiyə olunub Rəcəb ayında insanlar dua eləsinlər, xüsusilə ya mən ərcuhu likulli xeyrin, hər namazdan sonra o duanın fəziləti çoxdur. Zikrilərdə la ilaha illallah əgər eləyə bilsə, məsələn, 1000 dəfə, əgər salavatı eləyə bilsə 1000 dəfə, əgər tövhid surəsini eləyə bilsə 1000 dəfə, bu ayın içində deyə Quran oxumaq, sədəqə vermək, möminləri bağışlamaq, İmam-ı Hüseyn əleyhissəlamı uzaqdan və ya yaxından ziyarət etmək, istiğfar etmək, bax bu zikrlərin savabı çoxdur. Məxsusən namazlardakı var iki dənə namaz mühümmüdür. Biri budur ki, insan hər gün gecə, hər gün gecə, axşam, məğrib, işa namazından sonra ta sübh namazına qədər vəxti var. İki rəkət namaz qıla. Birinci rəkətdə kafirun 3 dəfə, tövhid 1 dəfə. İkinci rəkətdə elə belə, yəni hər rəkətdə həmdidən sonra kafirun surəsi 3 dəfə, tövhid surəsi 1 dəfə. Elə ki, namaz qutardı, əlin üzünə çəkir, bu duanı oxuyur. La ilaha illallah, vəhdəhu, la şərikə ləh, ləhul mülk və ləhul həmd, yuhyi və yumit, və huvə hayyun la yamut, biyədihil xeyr və huvə alə kulli şeyin qədir və iləyhil məsir və la havlə və la quvvətə illə billahil aliyyil azim. Allahummə salli alə Muhammed ən-nəbiyyil ummi və aleh. Ondan sonra əlin çəkir üzünə, rivayətdə var. Hər dua eləsə Allah bu namazdan sonra onun duaların müstəcab elər və 60 dənə həccin və ömrənin savabın buna mərhəmət eləyər. Bir də ki, cümə günü iki namazın arasında bir namazdır, o namazı möminlər bilirlər və məfatihdə də o qeyd olub. 4 rəkət namazdır, hər rəkətdə həmdidən sonra ayət-əl-kürsi 7 dəfə, tövhid surəsi 5 dəfə və 10 dəfə də əstəğfirullahəlləzi la ilahə illahu və əsəluhu tövbə. Elə ki, bunları dedi, ondan sonra inşallah pərvərdigar-ı aləm böyük fəzilət bu insana mərhəmət edir və dualərin müstəcab edir. Mən möminlərdən xahiş edirəm, inşallah bu mübarək ayda bütün möminləri, o cümlədən mən qardaşların dua eləsinlər və mən də bütün möhtərəm mömin qardaşlarımı və bacılarımı heç vaxt dualarımda yadımdan çıxartmıram. Allah hamıdan qəbul etsin. Pərvərdigara, bu ayı və bundan sonra gələn Şəban ayı və ondan sonra gələn mübarək Ramazan ayı bizə mübarək elə, bizi bu ayların fəzilətinə nail elə, bizi bu ayların ibadətlərinə müvəffəq elə, şeytanı bizdən uzaq elə, nəfsi bizdən uzaq elə, pərvərdigara, bizi dini və İslamə xidmət eləyənlərdən qərar ver, pərvərdigara, bütün İslam düşmənlərin məhv və nabud elə, təcavüzgər və işqalçı qüvvələri başda İsrail olmaqla məhv və nabud elə və işqal olunmuş torpaqları azad elə, o cümlədən Fələstin torpaqları və o cümlədən birinci qibləmiz Quds məscidin İsrailin işqalından azad elə, İmam-ı zamanımızın zuhurində
تعجيل إلى بحق محمد وآله وبالفاتحة مع السلوات اللهم صل على محمد وآل محمد